Tramvayda buna sataşıblar. Görüblər şələ papaq, ayağında çarıq, maryaklar gedirlərmiş. 8 dənə maryak. Biri papağını dartıb, biri şalvarını dartıb, biri şeyini deyib, "Ə, eləmə." Deyib, eləmə. Bunu da bütün Bakı kəndləri tanıyır. Bu güləşçi idi. Toyxanalarda, zorxanalarda cəngi çalınardı Əlzamanın eşqinə. Əlzaman dursun oynasın. Güləşsin. Daha belə yer olub ki, orada qarşı tərəf oyunla güləşmədən xonçanı gətirib buna veriblər ki, Əlzamana biz bata bilməyəcəyik. Belə qüvvəli adam olub. Onların deyir 8-inə bir dənə yumruğu vurub. Girdavoy polis gəlib tutub bunu aparıb ki, yoldaşlarının yerindir də 8 nəfəri deyib, andaman eləyib ki, valla tək döymüşəm. İnanmıblar buna ki, mümkün deyil. Maryakı, 8 nəfər maryakı tək adam döysün. İnanmayıblar ki, yoldaşlarının yerindir. Bu görüb inanmırlar. Deyib inanmırsan, deyib yox. Deyib bunlar əzilib, bu heç. Svejsindən 8 dənə burax, mən bu halda döyüm, sən tamaşa elə. Bu bütün kətlər bilir bunu.